Yola saldığımız hafta Topaz Premier Ligasında daha iki tur arkada kaldı. Bu oyunlar neticesine göre haftanın en çok hal toplayan kulübü Qəbələ oldu. Qarabağla çətin səfər oyundan 3 xalla dönən Qəbələ öz meydanında son 2 mövsümün çempionu Neftçiyə də qalib gəldi. Maraqlıdır ki, Ramiz Məmmədovun komandası hər iki qarşılaşmanı 2-1 hesabı ilə qalib başa vurdu. Qəbələnin məğlub etdiyi Neftçinin oyununda isə qeyri-stabillik davam edir. Neftçi məlum istefa şovusundan sonra Simurqa, Zaqatalların dillə desək, Hakim Elçin Məmmədovun köməkliyi ilə qalib gəldi. Zaqatala təmsilçisi rəsmi saytında bu oyunla bağlı hakim səhvlərini əks etdirən video bantı yerləşdirərək, Elçin Məmmədovun meydan sahiblərinin qələbəsində mühüm rol oynadığını bildirdi. Bu görüşdən sonra Neftçinin bazasında keçirilən toplantıda klub prezidenti Sadıq Sadıqov, Tarif Seymanov, Güloğlan Cabbarov və Böyağa Hacıyevin istifalarını qəbul etməyərək onların son nəticələrlə bağlı hesabat dinlədi. Hesabat verənlər isə çempionatın təqviminin düz tərtib olunmamasını əsas gətirərək Peşəkar Futbol Ligası günahlandırdılar. PFL prezidenti Ramin Musayevin cavabı da özünü çox gözlətmədi. Cənab Musayev, Neftçinin baş məşqçi Böyağa Hacıyevə Rubinin təqviminə baxmağı məsləhət gördü. Tarif Süleymanov'un istifası kimi Musayev-Hacıyev değişmesinin de şovdan başka heç nə olmadığını bir daha gördük. Yarandığı gündən Azərbaycan şempionatına rəng katan Xəzər Lənkəranda isə şov deyil, gerçək baş verdi. Sumqayıtla səfər görüşündə iki xal itirən cənub təmsilçisi baş məhsli Yunus Hüseynovu istifaya göndərdi. Klubu gələcək oyunlara hazırlamaq Emin Quliyev və İspan Erik Raketaya tapşırıldı. Cütlük klub rəhbərinin bu etimadını elə ilk oyundaca doğrultdu. Doğma meydanında rəvanı qəbul edən Xəzər Lənkəran qarşılaşmadan 4-0 hesabla qalib ayrıldı. Rəvan bu görüşə qədər son 3 oyunu mükəmməl keçirdi. Bosniyalı məşqçi Kemal Alispayçin gəlişindən sonra ruhlanan Rəvan 11-ci turda çətin Tovuz səfərindən xalla qayıtmağı da bacardı. Bakılılar 3 xalı oyuna əlavə olunan 4-cü dəqiqədə qaçırdılar. Tovuz təmsilçisi də son oyunları yüksək əhval-ruhiyyədə keçirməkdə davam edir. Əlbəttə ki, bu nəticələrin əsas memarı komandaya 4 tur əvvəl baş məşqçi təyin olunan Əfqan Talıbovdur. Son 4 turda məğlubiyyətin nə olduğunu bilməyən Turan 12-ci turda çempionatın liderlərindən biri Simurqada heç-heçə etdi. Bazar günü keçirilən Qarabağ-Azal oyunun nəticəsi də maraqla gözləndirdi. İlk dövrədə Azala böyük hesabla uduzaraq qara zolağa düşən Qarabağ bu dəfə meydanı 3 xalla tərk etdi. Qurban Qurbanovun komandası rəqibinin qapısından 2 cavabsız top keçirdi. 11-ci turda Azalın məğlub etdiyi Bakı klubu 2-ci dövrənin startında da qələbə özünə həsrət qaldı. Ölkə kubokunun qalibi bu dəfə Gəncədə bir xala razılaşaraq 7-ci heçəsini etdi. Maraqlıdır ki, hazırda turnir cədvəlinin outsiderlərinə olan Bakıda bu nəticələr çox sakit qarşılanır. Çempionatın digər outsiderləri Sumqayıt və Kəpəz də ötən həftə qələbə görə bilmədilər. Hal-hazırda turnir cədvəlinə 11 oyundan 20 xal toplayan Inter başçılıq edir. Simurq ilə eyni xal toplasa da bir görüş çox keçirib. Son oyundakı qələbə Qarabağı 3-cü pilləyə çıxardı. Ağdamlar 17 xala sahibdirlər. Növbəti pirələri Xəzər Lənkəran və Azad Qubarıq qurlar. Ötən həftə 100% nəticə göstərən Qəbələ 6-cı yerdə qərarlaşıb. Bu mövsüm artıq 4 məğlubiyyət acısı alan Neftçi 15 xalla 7-ci yerdədir. Turan da bu qədər xal toplayaraq 8-ci pilləni tutur. Rəvan və Sumqayıt 13 xalla 9-cu 10-cu yerləri bölüşdürürlər. Bakı 11-ci, Kəpəz isə 12-ci yeri tutur. Bəli, belli ki, Premier Liqada 2 turun oyunları keçirildi, maraqlı nəticələr qeydə alındı. Aslan, ilk olaraq sualı sənə verirəm. Ümumiyyətlə, bu turlara baxdıqda biz istifaları görürük. Yəni, bir qədər əvvəl Neftçidə baş verən istifalar, Rəvanla görüşdən sonra, daha doğrusu Simurqla oyundan sonra da toplantı keçirildi və bununla bağlı klub prezidentə qərar verdi. Və həmçinin Xəzər Lənkəran klubunda istifa, Yunis Hüseynov daha doğrusu istifaya göndərildi. Xəzər Lənkəran klubuna yəni klubunun oyunları hazırlamaq üçün Emin Quliyev və Erik Raketaya tapşırıldı. Əvvəlcə istifalar barədə danışaq. Ümumiyyətlə, son vaxtlar Azərbaycan futbolunda bir dəb alıbdır. Məşqçilər və yaxud da klub rəhbərliyi istifa verirlər, daha sonra istifalar qəbul olunmur. Yəni bu bir şov xarakteri alıbdır. Valla şov olub olmadığını deyə bilmərəm, amma ki düşünürəm ki bu atılan addımlar hələlik ki tez atılan addımlardır. Çünki təzə gətirilən bir məşqçiyə əgər sən şərait yarada bilmirsənsə, əgər sən şərait yaratmırsansa, onun tez bir zamanda hər hansısa bir oyunda məğlub olduğuna görə onu istifaya göndərmək düşünürəm ki, düzgün deyildi. Bu Lənkəran haqqında dediyim fikirlərdir. Neftçi haqqında isə mənə elə gəlir ki,
həqiqətən də komandanın, yəni rəhbərlik tərəfindən həm Böyağa müəllim olsun, həm onun köməkçiləri olsun, həm Gülağa olsun, orada Cappar, Güloğlan müəllim olsun, fərqi yoxdur. Yəni bu komandanın sadəcə və sadəcə hər iki turnirdə iştirak eləmək qadirində olmadığını göstərir. Yəni burada artıq hər hansısa bir düzgün iş getməmək barəsində söz gedə bilməzdi. Sadəcə olaraq bunu bilməliyik ki, Neftçi bu günləri həm Avroliqada, həm də daxili çempionatda ikisində də eyni səviyyədə çıxış eləməyə hələ ki hazır deyil. Aslan, bu sənin fikirlərində İlqar, xahiş edirəm bu barədə fikirlərini bildirəsən. Yəni Yunis Seynov Xəzər Lənkəranda istefaya göndərildi və klub rəhbərinin bu qərarı da göstərdi ki, düzgün addım atılıb. Yəni ilk oyunda Zərəvana böyük hesabla qalib gəldilər və komandanı oyuna Emin Quliyevlə Erik Raketa hazırlamışdı. Mənə elə gəlir ki, bir oyuna, yəni hər halda Aslan müəllim məndən yaxşı bilər. Heç vaxt heç nə dəyişmək olmaz. Əlbət, az vaxtı. Bir oyun yəni, heç bir qlobal bir dəyişiklik olmaz. Bəli, az vaxt. Sadəcə olaraq, yəni Aslan müəllim burdadır. Mən onun yanında misal üçün mütəxəssisdir. Mən sıradan azarkeşəm. Hər halda mən demək istəyirəm ki, bu istefa barədə danışmaq istəyərdim. Yaxşı olar. Mən özü istəyirəm, ekranda kadrla göstərilir. Simuq Neftçi oyundan bu haqda bir qədər sonra danışacaq. Xahiş edirik. Yəni bu kadrları saxlayasınız. Bu barədə rejissordan xahiş edəcəyik. Həmin kadrları onda təqdim edər. Buyurun. Yaxşı olardı ki, misal üçün istefa məsələsi çox gözəl gedərdiniz, Elnur müəllim. Bu dəb hala alıb. Yaxşı olardı istefa məsələsini tutalım ki, hansısa bir məşqçi klubun prezidenti ilə gizli iclasda həll edərdi. Sonra istefasını qəbul edəndən sonra yəni auditoriya, azarkeşlərə deyərdi. Yoxsa misal üçün keçən verilişdə Rəşad Ergin idi qonağımız, səhvimsə bir də Qurban Qurbanov idi. Rəşad Ergin çox gözəl sual verdi Qurban müəllimə ki, bəs bu bir dəb hala alıb, yəni bəs nəyə görə belə istefaya getmədiniz ya? O da dedi ki, başqaların fikri məni maraqlandırmır. Biz rəhbərliklə bu məsələni həll eləmişik. Səhv eləmirəmsə elə dedi bu verilişdə. Bəli, mən səhv etmirəmsə başqaların fikri, yəni o başqa klubların məşqçilərini fikri. Azərbaycan Premier Liqasında yaxşı olardı ki, istefanı gizli iclasda etsinlər, sonra gün çıxarsınlar. Ondan da bu dedi ki bir şey diye gəlir o bir komanda doğru klubu ilə və Asadov Neftçi
işlemeli. Simuk'la bağlı birçok hadiseler baş veribdi. Yani Simuk çempionatın lideriydi. Son iki turda bir hal kazandı. Evvelki turlarda da 4 tur səhv edirsə sizdə artık qələbə yoxdur. Son iki turda isə sizin rəsmi saytda verilən informasiyalar, ümumiyyətlə sizin televiziyada göstərilən video materiallardan görürük ki, bu oyunlarda hakim qərarlarından narazısınız. Başlayaq Neftçi ilə oyundan. Xahiş edirəm, buyurun. Tribuna sizin de sözünüzü deyin. Valla çox minnətdaram, bilirəm ki, verilişə dəvət eləmisiniz. Nəhayət ki, biz sözümüzü deməyə tribuna tapdıq. Özünüzə görə hər iki maç canlı yayımda azıq işlər izləyibdi. İstər Neftçilər olsun, istər də Turan komandasından. Və hakimlərin qərəzli mi deyim, səhv mi deyim, hansı hüquqi cəhətdən qiymət verirsiniz, verin. Amma rejissorlarımızdan Emil və Coşun qardaşımızdan xahiş edərdik kadrları təqdim etsin. Yəni həm Neftçi, həm Tronlu oyunların kadrları var. Buyurun. Özünüz de görürsünüz ki, kadrolarda yakin ki göreceksiniz ki, burada her iki hakim bir tərəfli oyunu idare edildi. Dəfələrle qayda pozuntularına bakmayarak kadroda göreceksiniz bizim 2 nömrəli oyuncu Qırtımova karşı arkadan zərbələr. Eğer biz tərəfdən olursa bu belə pozuntular traktovka başka cürə verilir. Burada bir epizod olacak. Bizim komandan kapitan Rasim Ramaldanova rəqib komandanın 10 nömrəli oyuncusu ayaqla, açıq ayaqla gedir ayağına. Oyunun hakim Elçin Məmmədov yaxınlaşıb ona simulyasiya görə sarı kart verir. Özün biz ki, Rasim Ramaldan bu gün milli komandaya dəvət nəhayət ki olub. Simultan axır vaxtlar Azərbaycan oyunçulardan heç kim dəvət olunmamışdı. Və bu əhval ruhiyyə ilə bu necə milli komandanın tərkibinə gedir. Thank you.